وَقُلْ رَبِّ زِدْنِي عِلْمًا. Və yaxud da ki, halal haram örgədərdi. Bir gün Həsən iməkləyəndə yerdə bir xurma tapır evdə olanda. Onu ağza atıb yemək istəyəndə Peyğəmbər sallallahu aleyhi ve sellem ondan alır. Ondan alır, deyir ki, tüpürsün. Nə deyir, deyir, kaxın, kaxın. Yəni, kıx, kıx bizdə var ya bu söz deyir ki, çıxart. Sonra nə buyurur? Deyir ki, Peyğəmbər ailəsi sədəqə malından yeməz. Yəni, bizə bu haramdır. Nə örgədir uşağa? Halal haramı. Bugün nə qədər valideynlər var ki, nəyin ki uşağa halal haramı örgətmir, özləri, özləri haram yiyir. Övladlarını haramla bəsləyir. Hacı qaldır ona haramı örgətsin. Övladlara belə halal haramı örgətmək lazım. Uşaq vaxtlar, uşaq evladı bunu eləmək olmaz, bu səhvdir, xatadır və ya da bu şey haramdır, bu şey halaldır, bunu yemək olmaz, bunu yemək olar və s. və ilaxır. Körpə yaşlarında heç olmaz, o belə örgənəcək, yavaşca belə örgəndiksə, böyüyəndə buna rahat olacaq. Sən də əziyyət çəkməyəcəksən, artıq nə hesabını örgətməkdir, artıq körpəliyindən örgətmirsən, belə bəsləmirsən. O artıq biləcək ki, o hansı, nə də haqqı çatır, nə də haqqı çatmır. Və yaxud da ki, məsələn, övladlara gözəl ad seçmək, onlar üçün dua etmək. Əbu Musa Əl-Əşəri deyir ki, bir övladım oldu, gətirdim Peyğəmbər sallallahu aleyhi ve sellem yanına, adını İbrahim qoydu, Allah Rəsulü adını İbrahim qoydu. Və deyir, xurmanı dodaqlarına sürtdü və onun üçün bərəkət duası elədi və deyir, mənim ən böyük övladım da bu uşaq idi. Burada nə fayda götürdüm? Övlada gözəl ad seçmək. Həmçin övlad üçün dua eləmək. Fə yox, sənin övladı və ya başqa bir müsəlman qardaşımın övladı oldu, sən bərəkət duası eləməlisən. Və həmçin ad seçəndə gözəl ad seçmək lazım ki, uşaq belə deyərlər, bir sövrə adı ilə böyüyür. Elə ad qoymalısan ki, gələcəkdə buna yaxşı təsir olsun. Elə ad qoyarsan ki, uşağa hamı küçədən alaq eləyər. Belə olub da, köhnə kişilərin bəzi qoyduğu adları var axı, görürsən. İndi özün eşləyəndə gülürsən, bu nə addır məsələn. Hələ gör, bu yazı nələr çəkimində orta məktəbdə. Hələ sən gülürsən, işin yoxdur, sən ki, gülmə aladdır. Amma gör, orta məktəbdə bu indi oxuyub da, indi cahillərin içində böyüyüb, gör nələr çəkib, nə əziyyətlər çəkib. Səncə bu adla bu necə böyüyəcək? Ona görə bir ad seçməlisən ki, addan bunun payı olsun, təsiri olsun. Məsələn, görürsən, Allahın adı ilə bağlı Abdullah, hə? Abdurrahman, gözəl adlardır. Bunu qoyanda uşaq soruşacaq bir az müddət keçəndən sonra, ay ata, bu nə deməkdir Abdullah? Sən başa salarsan, ey oğlum, Abdullah Allahın qulu, biz hər bir Allahın qulu, buna tövbə edəcəksən və yaxud da ki, Peyğəmbərin adını qoyursan. Muhammed, Salih, İbrahim, məs İsmail. Desən, ey övladım, bu vaxt Peyğəmbərlər olub, Allahın dinə dəvət ediblər. Uşaq da istəyəcək ki, Peyğəmbərlər kim olsun, onları oxşasın. Və ya digər salih insanların, sahabələrin adlarından qoyasan, məsələn, qoymuşsan Əbu Bəkir, Ömər, Osman, Əli, Həsən, Hüseyn, Zübeyr, Talha və s. Ata deyəcək, ayata, bu ad kimin adıdır? Deyəsən ki, övladım, bunlar belə şəxsiyyətlər olub, Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrindən, əhl-i beytindən, hörmətli insanlar olublar, salihlər olublar və s. Sahabələr, əhl-i beyt kimdir onlara? Bunu öyrə gedəcəksən, uşaq da çarşıda onlar kim olsun? Onların imanı kimi, əxlaqi kimi, şücaəti kimi, bunda da bu paydan olsun. Görsən, nə böyük təsiri var. Amma uşağa, məsələn, bəzi adamın adını, məsələn, kalxoz qoyur. Bir nəbim adını mərkəz, nə bilim, belə interesin adlar var. Görsən, belə qəribə. O uşaq o adına necə böyüsün, məsələn? Gözəl adlar seçmək. Həmçin, dua eləmək unutmaq olmaz. Övlad oldu, dua elə həmişə. Vallahi uşaq, yəni biz hər dəfə, belə deyək, uşaq istəyənlər həm uşaq olmamışdan qabaq dua eləyir. Uşaq olansa dayanmaq lazım deyil. Ta bədənində ruhun qalına qədər övladı üçün dua eləməlisən. Ya Rabbim, xeyrə müvəffəq elə. Xəstələndə Allahım şəfa ver. İşini asanlaşdır. İmanını kamil elə. Allahım təqvalı, muslih, İslam yolunda çalışan bəndələrdən elə. Dua həmişə olmalıdır. Və gözəl dua eləmək. Bərəkət ver Allahım övladıma, övladlarıma və müsəlmanların övladlarına həmçinin. Unutmaq olmaz. Bəzən dua eləyir ki, övlad olsun. Övlad olur, ondan sonra dua dayanır bəzi insan. Yox, davam etdi olmaq lazımdır. Həmişə övladlara dua eləmək. Görsən, burada Peyğəmbər sallallahu əleyhi və səlləm bizə dua etməyi öyrədir. Həmçinin gözəl ad seçməyi öyrədir.